Selamünaleyküm. Sırada tikdiyimiz kaminimizdir. Gəlmişik yoxlamağa, çəkib çəkməməyinə. Yanma kamerası 110'un 70'ədir. Altta küllüydü. Zadyuşka sistemi setlendi. Açılıb bağlanan. Kamini yandırmışıq. Çəkməyə normaldır. Bütün normativlərə uyğun tikilmiş kamindir. Demaxod sistemi normaldır. Lazım olanda kabab çəkmək üçün şiş yeri qoyulub. Naxışları bu kamində ilkdir. Bu tipli naxışlar işlənib. Odun yerinin üstə gizli işıqlanması olmalıdır. Hələ qoyulmuyor. Odun yığılmayıb hələ. Küllüğün yeşiğidir. Kaminin çəkməyinə söz yoxdur. Normal çəkir.